5 ildir ki, yoxsan olar. Çətin keçdi bu illər anan üçün, səni sevənlər üçün. Bugün də sənin işinlə yaşmışdır. Səni sevənlər, şəhid anaları, ictimaiyyət nümayəndələri və media işçiləri səni andı. Haqqında xatirələr söylənildi. Sən vətən üçün canından keçdin, gidin. Axı bu ən gözəl məqamdır. Sən buna könüllü və sevərək getdin. Bu rəşadətin müqabilində axı sənə başqa nə deyə bilərəm ki? Yalnız bircə cümlə. Məqamın mübarək şəhidim. Övladların valideynlərisiz ki, sizin gözünüzdə yaş olmamalıdır. Şəhid anası ağlama. Düşmən sənin gözündə yaş görməməlidir. Ağla, içində ağla, qəlbində ağla, çəkil dörd divarda ağla. Amma kamera qarşısında ağlayıb, o düşmənlərə biz göz yaşımızı göstərməməliyik. Övlad itkisi, övlad acısı çox çətindir. Amma sizin övladlarınız o qədər şərəfli bir adla dünyasını haqq dünyaya dəyişib ki, o şərəfli adın addan yüksəyi yoxdur, şəhid. Tanrının yanında da yüksəkdə, insan bu aləmdə də yüksəkdə. Hər bir insan az da olsa bu dünyadan o dünyaya günah aparır, amma sizin övladlarınız cəsədi belə çürümür. Görün, nə qədər Tanrı şəhidə dəyər verib və məhz bunun üçün yaşayın. Yaşayın ki, siz övladlarınızı yaşadasınız. Yaşayın ki, Azərbaycan xalqı sizinlə fəxr etsin, necə ki, fəxr edir. İndi isə hər zaman bizlərin yanında olan, bu tədbirlərin təşkilatçısı olan, amma kənarda duran, heç zaman kameralara görünmək istəməyən, adının hallanmasını belə istəməyən, amma mən burada müəyyən yoldaşlar var, mən məhz onlara tanış etmək üçün o insanı təqdim etmək istəyirəm, artıq bizim qrupa, bizim gördüyümüz işlərin arasında o insan yetərincə tanınır. O insan bütün Azərbaycan şəhid ailələrinin tərəfindən şəhid oğladını qazanıb. Rasim əlim, Azərbaycanın elə bir bölgəsi yoxdur ki, o insan orada şəhid məzarlarını təmir etməsin. Şəhid oğulların, şəhid analarının evində olmasın. Və nə qədər şəhidimiz varsa, o insan o ailədə var. Təsəvvür edin ki, onu Azərbaycan Respublikasının şəhid anaları hər biri oğlum deyə çağırır. Elman qardaş Əsədullayev, keçmiş zabit, buyurun, xahiş eləyirəm, söz sizindir. Bizim danışacaq yerimiz, vaxtımız çoxdur, ancaq analar danışın. Çünki bugünlərə bir dənə şey deyə bilərəm ki, bugünlərə mənim bacım, anarın anasına deyirəm, heç bir söz deyə bilmədiniz. Sizin sözünüzü sizin yanınıza gələn analar gör necə deyəcəklər. Şəhidimiz Tural Əhlimanlının anası Nəzakət bacıya söz verir. Nəzakət xanım, buyurun. Hərbinizi salam söyləyirəm. Bəli, biz Beyləqan rayonundan gəldik. Beyləqan rayonu demək olar ki, Peyğəmbər yatdığı bir torpaqdır. Həzrəti Cəziz Peyğəmbər bizim Beyləqanda dəfn olunur. Və 90-cı illərdən də ta bu günə qədər şəhidlər verə-verə gəlmişik. Beyləqan torpağının yarıdan çoxu şəhidlərin qanı ilə yoxdur. Demək olar ki, 90-cı illərdə Tural 91-ci ildə anadan olub. Turalın onda bir yaşı var idi. Həmin dövrə nə qədər şəhidlər gəldi bizim Beyləqan torpağına. Və sonra bu uşaqlar böyüdükcə gəldi yanvar şəhidləri. Aprel şəhidləri, fevral şəhidləri, hər bir şəhid gəldikcə, oğlumun atası da məndə biz o şəhidlərin hamısının rayonlara yola salınmasına iştirak etmiş, hətta yolanda da biz o yuvat yerində olmuşuq. O torpaq müqəddəs torpaqdır. Yəni, deməkdə məqsədim budur ki, mən o cür müqəddəs bir torpaqdan gəlmişəm. Tural Əhlimanı məhz o torpaqda dünyaya göz açıb. Biz analar nə istəyə bilərik? Fərqanə, Tərlan bacım deyə bilmədi, ancaq anaların ürəyinə yalnız bir şey keçər ki, onların oğlunu yaşatsınlar. Şəhidlərin yaşamağa hüququ var. Mən oğlumu
bəzən ziyarətə gələndə deyirlər Allah rəhmət eləsin. Deyirəm ilk növbədə mənə deyin ki, Allah analara səbir versin və bu şəhidlər unudulmasın. İstəmirəm şəhid oğullarımız unudulsun. Biz onsuz da elə bir dərd yaşayırıq ki, bu dərdə çarə yoxdur, sağalmayan bir yaradır. Burada oturan hər bir ana da bilir, şəhid atası da bilir və yaxud da övlad itirən ata da bilir. Mən də onları tanıyıram. Bəli, elə bir ata da var burada. Onların dərdinin hamısı eynidir, bizim dərdimiz birdir. Ancaq çox xahiş edirəm xalqımızdan, dövlətimizdən bu oğulları unutmasınlar. Necə ki, bizim İmam Hüseyin Kərbəla şəhidlərimiz necə ki yaşayır, ora ziyarətgahdır bu ocaq. Necə ki, həcc ziyarətinə gedirlər, Allahımızın evi necə ki yaşayır. Və bizim oğullarımızla yaşanmasını istəyir bu analar. Bizim şəhidlər də heç bir vaxt unudulmasınlar. Nə qədər ki, dünya var, xalqımız var, heç bir oğullarımız unudulmasın. Çünki biz analar bugün varıq, sabah yoxuq. Bizim oğullarımızı insanlar vətənpərvər xalqımızın övladları yaşatmalıdır. Bütün dünyada yaşayan azərbaycanlılar yaşatmalıdır. Azəri qanı axanlar yaşatmalıdır. Türk dilli bütün xalqlar yaşatmalıdır. Çünki mən bir oğul böyütdüm və bir oğlu da vətənə qurban verdim. Daha mənim itirəcək işləyim yoxdur. Ancaq yaşatsınlar, unudulmasın oğullarımız, şəhidlərimiz unudulmasın. Anadır, ürəyindən keçir ki, hər zaman onun belə bir günlərdə biz yanında olaq, dəstək olaq. Və bunu deyib gəldim mən Beyləqandan 200 kilometr. Özdə yerdə xəstə olaq. Ancaq dedim, o ananın yanında olmalıyam və hər bir kəs də bunu özünə borc bilərək daim şəhidlərimizi yaşatsınlar. Elə bil ki, onlar yaşayırlar, o gün yaşatsınlar. Anarın qısa ömür yolunu xatırladım, ola bilsin ki, anarın qısa ömür yolunu bilməyənlər maraqlanmaq istəyər. Anar 1994-cü ildə Ağdamın dörd yol deyilən ərazisində çadırda dünyaya gəldi. O dünyaya gələndə ata-anası düşündü ki, artıq ikinci övladımızdır, ikinci oğlumuzdur. İnşallah zaman gələr, torpaqlarımız geri alınar və Anar öz torpağımıza orta məktəbə gedər. Amma vandal ermənilərin siyasəti, vandal ermənilərin torpağımızın işğalından sonra da bugünə kimi də davam etdiyi bu siyasi müharibəsi onlara bu arzunu da ürəyində, bir çoxlar kimi arzularını ürəyində qoydu və onlar Bakıya sarı üst tutdular və Anar 159 saylı tam orta məktəbdə təhsil aldı 4-cü sinifə kimi. Sonra 4 ildən sonra onlar Qala qəsəbəsində yerləşdilər və Qala qəsəbəsində Anar orta məktəbi bitirdikdən sonra Ağdam rayonunun adına olan İqtisad kollecində təhsil aldı. Orta məktəb illərindən belə Anar idmançı idi. Hətta onun şəkillərini belə izləyəndə görürsən ki, sağlam, bədənə malik olan gənc bir oğuldur. Hətta hərbi xidməti dövrünə 3 ay qalmış bu insan könüllü olaraq Binəqədi rayonuna özü müraciət eləyir. Deyir, mən çağırış gəlməsini gözləmirəm, mən könüllü getmək istəyirəm. Düzdür, yaşı tamam olanda gedir, amma 3 ay öncədən ərizə ilə müraciət eləyir komissarlığa. Anar Tovuz rayonunda, Tovuz rayon ərazisində olan en saylı hərbi xidmətdə döyüşdə olur. 1 il 3 ay şərəflə hərbi xidmətin yerinə yetirir. 3 ay geri dönməsinə az qalmış bir müddətdə naməlum şəkildə dünyasını dəyişir. Amma mən hər zaman çıxışlarımda bunu vurğuluyuram. Hərbi xidmətdə olan zabit və əsgərlərimiz qəza şəklində, hətta İşindən çıxıb evinə gedərkən belə qəzaya düşərsə, o da mənim şəhidimdir. Anar bizim şəhidimizdir. Və mən əminəm ki, gec-tez bu haqq və ədalət bərpa olunacaq və Anar
tam şəkildə şəhidlik statusunu dövlət səviyyəsində alacaq. Amma anar Azərbaycan xalqının, Azərbaycan millətinin şəhididir. Çünki o Azərbaycanın vətənlik keşiyində olarkən dünyasını dəyişdi. Anarın anasına 3 ay hərbi xidmətinə az qalmış. Son dəfə danışığında anasına deyir, ana, mənə belə bir hərbi forma tikdirib göndər və arxasında Azərbaycanın bayrağı olsun. Və Tərlan ana oğlunun arzusunu yerinə yetirir. Həmin istədiyi formanı, geyimi, əskər geyimini onun üçün tikdirir və Azərbaycanın bayrağını da kürəyinə tikdirir. Anar, mən geri gəldikdə məhz bu formayla, bu geyimlə, bu hərbi geyimlə evə qayıdacam deyir. Və həmin hərbi geyimlə şəkil çəkdirib anasına göndərir. Amma çox təəssüflər ki, o geyimlə o geri qayıda bilmədi. Amma o rəsmi bu gün də anasına yadigar qaldı. Kiçik bir ömürdür. Amma o qədər xatirələr var ki, günlərlə, saatlarla danışmaq olar. Və mən əminəm ki, inanın ki, heç kim də buranı tərk etmək istəməz. Amma o qısa ömür o qədər şərəflidir ki, bəlkə də illərlə kitablar yazılsa, bax, bu qısa ömürlü gənclərdən yazıb bitirə bilmərik. Onlar bizim şərəfimizdir. Onlar bizim qürur mənbəyimizdir. Və biz sizin oğlunuzla qürur duyuruq, Tərlan xanım. Və ona görə də hər zaman vurğulayıram, şəhid anası ağlama. Hər bir şəhidi dünyaya gətirən bir qəhrəman anadır. Və o qəhrəman anaların övladıdır ki, bugün qəhrəmanlıq salnaməsi də Azərbaycanda. İndi isə sözü Sumqayıtdan şəhid olmuş Axundov Əbdülməcidin anası Ceyran Axundovaya verir. İlk növbədə burada iştirak edən hər bir kəsə, şəhid analarına, İctimai Nəzarət Təşkilatına, bütün vətənpərvər oğullarımıza, bütün şəhid valideynlərin hər birinə, hər birini salamlayıram və öz növbəmdə onların göstərdiyi diqqət və qayğıya görə onlara öz təşəkkürümü, minnətdarlığımı bildirirəm. Bəli, Tərlan ana bir söz danışa bilmədi. Əlbəttə ki, qəhərdən qəhər onu boğdu, amma Tərlan ana heç də belə deyil. O, lazımi yerdə sözünü deyən bir qadındır. Bugün o həm qonaqlarını gördü, biraz qəhərləndi, həm də evladının bu günləri şəhadətə qovuşduğu bir gündür. Bəli, hərbi xidmətdə olan hər bir kəs, hər bir oğlumuz, bizim şəhid, hərbi xidmətdə dünyasını dəyişən hər bir oğullarımız bizim üçün şəhid sayılır. Çünki onlar vətən uğrunda, vətəni qorumaq üçün getdilər, amma orada dünyalarını dəyişdilər. Əlbəttə ki, onlar bizim üçün həmişə şəhiddir. Şəhid adını qazanan oğullarımız bizə baş ucalığı gətirdilər. Bizim başlarımızı uca etdilər. Qürur mənbəyimiz oldular. Bəli, bir oğul verdik vətən uğrunda, 1000 oğul qazandıq, Elman kimi oğullar qazandıq, Ravin kimi oğullar qazandıq. Yəni, biz hara gediriksə ancaq hörmət görürük, diqqət görürük, qayğı görürük. Bəli, biz buna görə öz xalqımızın bütün insanlarına, oğullarına minnətdarıq. Bəli, biz deyirik ki, şəhidlərimiz yaşasın, analarımız yaşasın. Bəli, bunlara göstərilən diqqət və qayğıdan da çox şey asılıdır. Analar o diqqət qayğını görərsə, onda daha çox qürurlanırlar, onda daha çox oğulları ilə fəxr edirlər. Amma qayğı göstərilməyən bir yerdə ana necə qürurlana bilir, başını necə uca tuta bilir, əgər ona o qayğını göstərməyən bir yer varsa. Biz deyirik ki, analarımız yaşasın, şəhidlərimiz yaşasın. Əlbəttə ki, analar yaşamalıdır ki, şəhid oğulları da yaşatmalıdırlar. Analar yaşamalıdır, analar daim başlarını uca tutmalıdırlar, daim oğullarının adını hər yerdə qürurla səsləndirməlidirlər ki, oğulları daim yadlarda qalsın. Mən bütün analara burada üzümü tuturam ki, üzülməyin, göz yaşımızı doğrudan da onlar bizimlədir, daim ürəyimizdədir, daim bizimlədir. Hansı tərəfə addım atırıqsa, hansı bir yerə gediriksə, məclisə gediriksə, oğullarımız bizim yanımızdadır. Mən şəxsən belə hiss edirəm ki, oğlum mənim yanımdadır. Bugünlər Əbdülməcid mənim yanımdadır. Sabah hara gedirəmsə, Əbdülməcid mənim yanımdadır. Mən onu heç vaxt unutmuramsa, o mənimlədir, daim mənimlədir. Mən burada yeganə oğul evladları, yeganə evladı olan analara üzümü tuturam ki, üzülməyin, siz Allah üzülməyin. Allah Taala çünki bir şans verib biz analara ki, bəziləri deyim ki, onu qəbul eləmirlər. Amma mən bunu qəbul edirəm, mən bilirəm ki, sizlər də bunu qəbul edirsiniz ki,
Hər bir həyatda olan hər bir canlının, hər bir yaralanın bir yaradanı var. Yəni ki, bu elə-belə deyil. Yəni biz baxanda hər bir şəhidin taleyini izləyəndə, onlar haqqında, onların keçdiyi həyat yolunu izləyəndə baxırıq ki, bunlar hamısı seçilmişlərdir. Hamısının taleyi doğrudan da bir-birini uyğundur. Uyğun gələn insanlar idi bunlar. İndi Tərlan ananın oğlu, anar oğlumuz deyib bayrağı tikdir mənim köynəyimə göndər. Görürsünüz ki, o bu formada bildirib. Mənim oğlum isə deyirdi ki, anam, bir də gördüm, mən də şəhid oldum, bayrağa büküb gətirdilər məni. Mən hansı bir şəhiddən əskiyəm ki, bunu mənə dəfələrlə deyirdi. Və bir dəfə mən onu danlayanda mənə bilirsiniz nə dedi? Deyir, danla məni, danla, bir gün vaxt gələcək ki, mənə görə səni tanıyacaqlar. İndi o sözləri yadıma düşür, deyirəm, doğrudan elə bil ki, bunlar öz gələcəklərini görürdülər. Onlar bilirdilər ki, onlar tanınmışlar olacaq. Onlar bilirdilər ki, onlar vətənin sevilmişlərindən olacaq. Bunların hamısını, hər birinin həyatını izləyəndə, yəni onların həyatı haqqında danışılanda görürük ki, bunlar hamısı seçilmişlərdir. Allahın seçilmiş bəndələri oldu. Allah Taala bizə bir şans yaradıb ki, cənnətə düşmək bir şansı var. Onu hər insana nəsib olmayan bir şeydir. Allah onu bizə yaradıb və biz üzülməməliyik, biz özümüzü məhv eləməməliyik ki, gələcəkdə evlatlarımızla heç olmasa cənnətdə görüşmək şansımız olsun. Yəni bunlar üçün yaşamalıyıq. Yaşatmalıyıq onları. Onları təkcə biz xalqımızdan gözləməməliyik ki, kimsə nəsə bizim evladımız üçün etsin. Biz analar ona görə yaşatmalıyıq ki, onlar üçün özümüz nələrsə edək. Heç kəsi gözləmək lazım deyil. Diqqət göstərənlər də sağ olsun. Amma hər öz imkanı daxilində evladının yaşatması üçün kitabın da etməlidir, filmin də çəkdirməlidir, sənədli filmin də çəkdirməlidir, imkan daxilində. Amma çox xahiş edərdim ki, imkansız ailələrə heç olmasa belə bir şansı siz yaradın. Sizlər kömək edin. Hansı bir yolla olursa olsun, o anaların ürəyində bir sevinç hissini yaşadın. Hər bir ana öz evladı haqqında kiçik 16 dəqiqəlik bir filmi görəndə bilirsiniz nə qədər sevinir. O qədər sevinir ki, mənim oğlumu yaşadan tapıldı. Oğlum haqqında kimsə nəsə etdi. Deməli, mənim oğlum vətənin oğludur. Yəni, mən bunu ancaq belə görürəm. Bilmirəm, indi kimlərsə nəsə deyəcəklər. Mən ancaq onu deyirəm ki, analar yaşadın. Oğullarınızı yaşadın, özünüzlə yaşadın, göz yaşlarınızı hər yerdə tökməyin. Evlatlarımız onsuz da bizimlə bərabərdir. Göz yaşlarımız bizim də heç vaxt qurumayacaq. Çünki elədir ki, evlad itirmək çox ağır bir şeydir. Evladı itirmək çox ağır bir şeydir. Hansı bir formada olursa olsun, evlad acısıdır. Bunu evlad acısı yaşayanlar daha çox gözəl bilirlər. Allah bütün şəhid analarına can sağlığı versin. Şəhidlərimizə də qəni-qəni rəhmət eləsin. Onların qəbirləri nurla dolsun. Allah bizə də o günü qismət eləsin ki, onların qisasının alınacağı bir günü görək. Bircə yeganə arzumuz var, bir şəhid analarını ki, torpaqlarımız işğaldan azad olunsun. Biz analar o torpaqları gedik ziyarət eləyək və orada o bayraqları da əlimizdə tutanlardan biri də bizlər olaq. Ancaq bunu istəyirəm. Allah hamımıza oğullarımızın dərdi boyda səbir versin. Deyir, övlad o qədər əzizdir ki, 5 də olsa, 3 də olsa, 2 də olsa, hər biri insan üçün, valideyn üçün doğmadı və hər övladında öz yeri var. Mən bunu bilirəm, bir ana olaraq bilirəm. Amma buna baxmayaraq, bizim aramızda elə bir ana var ki, yeganə övladın bu vətənə qurban verib. Və bugün o 4 divarda təkdir. Amma inanın ki, başqa övladı olan şəhid analarından da qürurlu, təmkinli qadındır. Hətta bəzən o dərd bacılarına, mən şəhid analarının bir yerə toplandığında bunların hər birinə, hətta telefonuma da belə onların adını dərd bacılarım yazmışam. Dərd bacılarıma təskinlik verir. Döyüş olarsa ilk növbədə mən gedərəm deyir qarşıda, oğlumun qisasını mən alaram deyir. Amma mən əminəm, bizim bu cür qeyrətli ərənlərimiz olan yerdə biz analara heç növbə çatmayacaq. İnşallah cənab prezidentimizin əmri olandan sonra bizim igidlərimizə nə gəlib ki? Amma bu bir ana fəryadıdır, bir ana intiqamıdır. Bizim həmin şəhidimiz Lənkəranda dəfn olunub. Bakıda yaşamasına baxmayaraq Lənkəranda dəfn olunub. Əlzaman İslamovun anası. Bax, qəhrəman ana. Hürnisə xanım, hər zaman öz çıxışında hər kəsə örnək oldun sən. Hər zaman o gözəl çıxışlarınla bütün çəkilən lentlərdə Hürnisə xanımın çıxışı, Almaz xanım daşı daşdan ayırır dedilər.
Amma o qədər tutulub, xəstəlikdən sonra da ayağa qalxıb. Hürnisə xanım, sizin sözünüzə ehtiyac var. Çox xahiş edirəm, yenə də öz ürək sözlərinizi bizlərlə bölüşəsiniz. Bahar Abbasova Binəqədir rayonunun şagirdidir. Bahar, bizim bütün xüsusi təyinatlı və eyni zamandan Azərbaycan ordusunun bütün zabit və əskərlərinin sevimlisidir. Çox vətənpərvər bir övladdır. Mənim mahalımı sarsıtdı. Sardı. Əlizaman Rəşadın ölüm xəbəri. Qəlbləri köksündən sanki qopardı. Tural Əhlimanlının ölüm xəbəri. Gözlərin yaşını döndərdi sələm. Cabbar xan, Nürəddin, fəxirdir elə. Dönüb başım istə bir qara yelə. Urfanın, Elmarın ölüm xəbəri. Dar gündə tutubdu dostunun əlin. Bir qardaş olubdu o igidlərin. Ağlatdı obasın, ağlatdı elin. Muradın, vüqarın ölüm xəbəri. Döndü könüllərdə, dərdə, gübara. Analar qəlbinə oldular yara. Ağır itki oldu xalqa, torpağa. Anarın, Təbrizin ölüm xəbəri. Sinəmdə bir fəryad qopardı ürək. Əsdi başım üzdə, əsdi zərd külək. Xəbəri sancıldı qəlbimə, oh, tək. Elnurun, Nicatın ölüm xəbəri. Xoş səsi, avazı qulaqda qaldı. Şirin kəlamları dodaqda qaldı. Talih zamansız bizlərdən aldı. Elnurun, Teymurun ölüm xəbəri. Ürək dirək verdi halına yanan. Dedilər toxtaq ol, dözmədi anan. Ürəkdən, gözlərdən sevinc alındı. Döndü göz yaşları gözlərdə qaldı. Analar arzusun əlindən aldı. Samirin, Füzulinin ölüm xəbəri. Samidin, Rafiqin şəhadət xəbəri. İndi isə sözü Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzinin birinci vitse-prezidenti, İctimai Nəzarət Klarisiyasının sədri Rasim Məmmədov verir. Sözə xanım, buyurun söz danışın. Mən bütün hamını, bütün şəhid anılarımızın hamısını salamlayıram. Bugün biz bir cavanın, nakamın, heç bir arzusuna çatmayanın Anar balamızın 5-ci dönümündən yığışmışım. Allah rəhmət eləsin Anara. Tərlan xanım, qurban sənə, başını dik tut. Bizim balalarımız vətən uğrunda gedib, torpağımız uğrunda gedib. Bizim vətən uğrunda, cəmaat qarşısında, xalq qarşısında dilimiz uzun, üzümüz ağrıdır. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Mənim oğlum da Bakı dövlətin tələbəsi idi, axşamında oxuduğuna görə hərbi xidmətə çağırdılar onu. Düşdü Dərnəgülə tikindi batalyonu, 3 ay orada xidmət elədi. 3 aydan sonra dedim, mən gedirəm. Vətən dardadır, torpaq dardadır. Mən ona heç nə deyə bilmədim. Dedim, get, Allah izlində olsun. Getdi. Bu qala kəndinə mən gələndə mənim ürəyim çox çırpındı. Elə bilim, ən doğma bir məkana gəlirəm. Çünki bu qala kəndində mənim oğluma Ağdam döyüşləri uğrunda gedən döyüşlərdə yaxşı iştirak elədiyinə görə o vaxtı hərbi nazir Azərbaycan ordusu sadını mənim oğlumun qoluna bağlamışdı mükafat olaraq. Mən sizlər bu Qala kəndinin cəmatını özümə ən yaxın, ən doğma adam kimi hiss eləyirəm. Şəhid analar isə hamınıza mən şəhid anası qurban. Bizim balalarımız vətən uğrunda gedib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Valla, mənim oğlum həmişə deyərdi ki, bacısı ona deyirdi ki, qorxmursam Samir ölümdən. Çünki o 91-ci ildən vuruşdu, 95-ci ildə bugünkü quruluş uğrunda şəhid oldu.
deyirdi, qorxmuram ölümdən. Çünki deyirdi, bacı baxırsa mənim saadım onun içində qan ləkəsi var. Bu qolumda elə oğlanlar daşımışam, bağırsaqları çölə tökülüb. O qan ləkəsi saadın içində qorxmuram ölümdən. Çünki mən dövlət uğrunda vuruşuram, xalq uğrunda vuruşuram. Bir şəhid analarının yalnız bir şeyə ehtiyacımız var, diqqətə, qayğıya. Şükür Allaha, vətənimiz də, hökumətimiz tərəfindən də bu diqqəti, qayğıyı hiss eləyirik. Allah, Allah yenə də deyirəm, bütün şəhidlərimizə rəhmət eləsin. Allah biz analara, bütün şəhid analarına səbir versin, dözüm versin. Gün o gün olsun ki, Azərbaycan üzərindən bu qara bulutlar götürülsün. Biz analar da sevinək ki, bizim ballarımızın qanı yerdə qalmadı. Mənim oğlumun bir arzusu vardı ki, alınan torpaqlarımız geri qaytarılsın. Ana bacılarımız əsirlikdən azad olunsun. Heyif ki, o günü görmədi. Allah o günü qismət eləsin ki, bizim ballarımızın ruhu şad olsun. Bütün torpaqlarımız geri alınsın. Biz analar da sevinək. Yəni, Allah bütün analara səbir versin. Şəhidimiz Rəşid Baxşəliyevin anasına söz vermək istəyirəm. Çimnas xanım, buyurun. Mən də bir şəhid anası kimi, üzvüm sənət tut deyirəm, bacı. Səbirli ol. Bu onsu da hamımız üçündür. Hamımızın dərdi eynidir. Söz tapmıram deməyə var. Bir də illət qarşısında sözüm yoxsa deməyə. Allah rəhmət eləsin, balam. Talk televiziyasının icrası direktoru Mehriban xanım Sadıqovaya sözü vermək istəyir. Şəhidlər bir evdə doğulsa da milyonların evlatlarına çevrildilər. Bugün onlar hər birimizin oğludur, qardaşıdır, ən yaxınıdır, ən doğmasıdır. Heç bir-birindən ayırmaq olmur onları. İnanın, hər gün xüsusi proqram yükləmişəm telefonda şəhidlərlə bağlı, tarixlər yadımdan çıxmasın. Hər gün açanda bir şəhidin doğum günü gələndə söz tapa bilmirəm ki, ona nə deyim, necə müraciət edeyim, necə danışım. Yəni, söz aciz olur bu şəhidlər haqqında danışanda. Çox aciz olur, çox şey demək istəyirsən onlara. Bəlkə də təklikdə onlara danışıb, ürəklərində olan çox şeyləri öyrənmək istəyirsən. Bir insan kimi öyrənmək istəyirsən, bir yaxının kimi öyrənmək istəyirsən, demədikləri son sözlərini eşitmək istəyirsən, arzularını öyrənmək istəyirsən, için yanır onlar haqqında danışanda. Danışmaq olmur, çox çətindir danışmaq. Bir şeydə təskinli tapırsan ki, vətən uğrunda gediblər. Əgər bugün biz oturmuşuqsa, biz varıqsa, vətənimiz varsa, yəni şəhidlərimiz bunu bizə nəsib edib. Belə də ki, tarixəndə belə deyilib ki, torpaq ərənləri üzərində dayanıb, ərənləri üzərində qalıb. Əgər o ərənlərimiz olmasaydı, bugün vətənimiz də ayaq üstə olmazdı, bugün vətənimiz də dünyaya səs salmazdı. Məhz onu bilin ki, yəni bir, bu yaxınlarda Avropa ölkələrinin birində olmuşam, ad çəkmirəm. İnanın, Azərbaycanın şəhidlərinin ucalığı ilə tanıyırlar. Yəni, başqa heç nə ilə, heç bir reklamdan Azərbaycanın tanınmağa ehtiyacı yoxdur. Sadəcə öz canı üçün, öz vətəni üçün canından keçən oğulları ilə tanınır bu torpaq. Bax, bu bizim igidliyimizdir, tarixəndə bu bizim qəhrəmanlığımızdır, tarixəndə bu bizim mərdliyimizdir, torpağımızın mərdliyidir, oğlanlarımızın, obamızın, elimizin, xalqımızın mərdliyidir. Nə deyim, valla, şəhid analarına nə deyə bilərəm, nə deyim sizə ki, hansısa bir söz sizi ovuda bilsin. Ovuda bilmərəm mən sizi heç nə ilə. Bir şey yalnız onu deyə bilərəm ki, sizin evladlarınız bizimdir. Eyni zamanda bizimdir. Bax, hamımızındır. Bir şeylə fəxr eləyək ki, bir evdə doğulsalar da milyonların evladı oldular. Baş əyirəm qarşınızda, hər birimizin qarşısında baş əyirəm. Əllərinizdən öpürəm. Sağ olun ki, belə evladlar getirmişsiniz. Sağ olun ki, belə vətəni qoruya biləcək evladlar dünyaya gətirmişsiniz. Əlbəttə ki, bugün bizim güclü dövlətimiz var və güclü ordumuz var. Və bizim qeyrətli də ərənlərimiz var. İnşallah tezliklə torpaqlarımız işğal altından azad olunacaq və biz belə gözəl tədbirlərimizi bax, məhz o Qarabağ torpaqlarında qeyd edəcək, inşallah. Amma bugün yenə də mən sözü şəhid anasına vermək istəyirəm. Müşfiq Orucovun anası Aygün müəllimə xahiş eləyirəm. Mən də burada oturan bütün şəhid analarımın, bacılarımın qarşısında baş əyirəm hamısına. Allahdan səbir diləyirəm. Mən nə deyim, Mehriban xanım çox yaxşı
dedi, əgər dövlət tərəfindən o şəhidlərin yaşaması üçün nəsə bir tədbir görüləcəksə, az, qısa metrajlı film belə hər gün televiziyadan bütün xalqa çatdırılacaqsa, onlar ilə doğrudan da yaşayacaqlar, yaşayırlar. Biz analara da Allah səbir versin, övladlarımızı unutmamaq üçün, unutturmamaq üçün heç olmasa 5 il, 10 il Allah verən ömrü yaşayaq və onların yaddan çıxmaması üçün çalışaq. Bir də ən böyük arzumuz, mənim də bütün anaların da arzusu. Gec-tez bilmirik, yəni bu siyasi məqamda o bizdik deyil, amma Qarabağ alınsın, bütün şəhidlərin ruhu şad olsun. Və biz anaların da bəlkə biraz deyək, ürəyimizin ağrısı azalsın. Yəni nə qədər ki torpaq alınmayıb, ermənilər oradadır, bizim nə dərdimiz azalmayacaq, nə də göz yaşımız qurmayacaq. Biz Allah səbir versin. Fərqana xanım, sizə də hamımız eyni dərddəyik, nə deyim. Yenə yeganə ümidimiz torpaq alınsın, dərdimiz yüngülləşsin. Mən burada tanış simalar görürəm şəhid anaların arasında və onların özünə aydındır ki, onların bir çoxu, deyərəm əksəriyyəti bizim İctimai Nəzarət Koalisiyasında fəxri üzvlərimizdir və vəsiqəmizi daşıyırlar. Yəni, bəziləri də artıq vəsiqələri hazırdır, gəlib götürməyiblər. Yəqin ki, yaxın günlərdə belə bir tədbirimiz olacaq ki, onlara o vəsiqələr təqdim olunacaq. Elə Tərlan xanımın özü də bizim ən sayılıb seçilən fəxri üzvlərimizdəndir və anarın anası olaraq bizim təşkilatda ona böyük hörmət var və ona görə biz bugün buradayıq. Mən deyim ki, şəhid anaları çox, mən onları qəmli ana adlandırmazdım. Mən onları xoşbəxt, bəxtəvər ana adlandıraram. Bax, görün nə qədər Azərbaycan anaları var, tanıyırıq. Onlar şəhid anaları qədər qürurludurlarmı? Onlar şəhid anaları qədər öyünə bilirlərmi? Bax, sizin oğullarınızın sizi çatdırdığı mərtəbə o qüruru yerdir ki, bax, siz bugün oradasınız. İnsana bir tali verilir, insanın qisməti var, sizin balalarınızın da qisməti vətən uğrunda ölmək olub. Yəni, bunu da hər bir ananın böyütdüyü oğul bacarmır vətən uğrunda ölməyi, vətən yolunda qurban getməyi. Siz görün necə evladlar tərbiyə eləmişsiniz ki, onlar bugün vətən yolunda gözlərini qırpmadan canlarını fəda ediblər. Allah, onların yeri cənnətdir. Mən dünən axşam Tərlan xanım bizim fəxri üzvümüz olduğundan və bizim təşkilatda şəhid analarına böyük diqqət, böyük hörmət, ehtiram olduğundan mən Anar Əsgərli haqqında bir paylaşım da etmişəm. Şəhid Anar Əsgərli 13.9.2013-cü il. Və bu tarix Tərlan ananın həyatını qaraltdı sanki, belini qırdı. Amma başını dik tut şəhid anası. Hər ananın böyütdüyü oğul vətən yolunda gözünü də qırpmadan canını qurban verərək şəhid ola bilmir. Ölümü ilə Anar bütün nəslə başucalığı gətirdi. Qəhrəmanlığı Azərbaycan gənclərinə nümunə oldu. Cənnət qazandı, ruhu şad olsun. Qoy vətənimiz Azərbaycan yaşasın. Bugün şəhidlərimiz hamısı Azərbaycanın gələcəyi uğrunda, Azərbaycanın yaşamağı uğrunda şəhid olublar. Ona görə də siz analara çox sağ ol deyirik, qarşınızda baş əyirik. Yəni, biz analar da, sizlər bizim cərgəmizdə olduğu üçün biz də qürur duyuruq ki, bax, sizin kimi qəhrəman analarımız var ki, elə oğullar böyüdü və bugün Azərbaycanın işğalda olan torpaqları uğrunda özlərini fəda ediblər. Ruhları şad olsun, Allah sizlərə səbir versin. Ümidvaram ki, bir gün bu şəhidlərin anım günləri elə o şəhid deyə ucalan o yerlərdə qeyd olunacaq. O yerlərdə biz bayrağımızın altında bu tədbirləri keçirdəcəyik və mən bilirəm ki, onda anaların ürəyi təskinlik tapacaq. Allah səbir versin, Allah şəhidlərimizə rəhmət eləsin. Mənim oğlum da Bakı Dövlətin Tarix Fakültəsini bitirib, Türk xalqları tarixini qırmızı diplomla bitirib, 7 dil bilən, 3 qat Azərbaycan çempionu, çox vətənpərvər, Azərbaycan deyəndə əli ürəyin üstündə ayağa qalxan Babaşov tapdıq Əlzaman oğlu. Azərbaycanda əskər ölümünə son deyən,
əsgər hüquqlarını müdafiə etərkən şəhid olan Tapdıq Babaşovun anasıyam. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Azərbaycanda şəhid analarının oğlu sayılan Elman balamıza təşəkkür edirəm ki, məni də bu anaların cərgəsinə qoşdu. Mən şəhid analarına çoxlu, lap çoxlu səbr diləyirəm. Allah balalarımıza rəhmət eləsin. Yerləri cənnət olsun. O gün olsun ki, torpaqlarımız alınsın, evlatlarımızın ruhu şad olsun. Yenə də mən oğlumun Qoy gəlsin anamın səsi şeirini mən dəyişib Qoy gəlsin balamın səsinə çevirmişəm. Dünya dursun bir kənara, Qoy gəlsin balamın səsi. Düşmüş ülkəc bir dövrana, Hey gəlsin balamın səsi. Xara baxdım, sağa, sola, necə düşdük bu devrana? Dünya dönər gülüstana, gələrsə balamızın səsi. Bu dünyaya gələn köçər, hər kəs arzuların sevər. Dünyama qaranlıq çökər, susanda balamın səsi. Susanda balamızın səsi. Allah anar baramıza dönə-dönə rəhmət eləsin, yeri cənnət olsun. Mən o zaman bu insanları tanımırdım. Oğlumun kitab təqdimatında Fərqanə xanım iştirak elədi. Çox sağ olsun. İndi çox xoşbəxtəm ki, bu qədər anaları tanıdım. Bunların arasında özümü rahat, xoşbəxt hiss edirəm. Allah bizlərə çoxlu səbr versin. Bizim balası mənim şəhidimdir. Hamısın balası mənim. Amma oğlunun toyun görməyən analar, inanın ki, onların göylərdə toyları çalınır. O mənim ruhumda biri mənə deyir, rəqliyində. Öz sevgilisinə dedi. Mənə yox, öz sevgilisinə dedi. Dedi ki, bilirəm, gəlməyəcəm. Sənsə gözlə sevgilim. Qəbr evində olsam da sənlə evlənəcəyəm. Mütləq evlənəcəyəm. İgidlərin çiynində, güllələr kölgəsində toyumu edəcəyəm, sənlə evlənəcəyəm. Səngərdən boylanıb əngin göylərdə, ağ gəlin donunda mələk görürdüm. Göylər yabancıdır dəhşət edərdə. O məni səsləyir, mən də gülürdüm. Ağ gəlin donunda. O səndin, gülüm. Sinəmi dağlayan güllə yerindən məni ağuşuna gətirdi ölüm. Sinəmi dağlayan güllə yerindən məni ağuşuna gətirdi ölüm. Vağzalı çalınır, anam ağlayır. Vağzalı çalınır, anam ağlayır. Anamın gözünün yaşını sənsin. Biz getdik, əminik görməyəcəkdi biz görən günləri gələcək nəsil. Anamın gözlərin, gözyaşın öz əlindəsir. Bilirəm, gəlməyəcəm. Sənsə, gözlə sevgilim. Qəbr evində olsam da, göylərdə olsam da sənlə evlənəcəyəm. Toyumu edəcəyəm. Allah onların ruhunu şad eləsin. Onların hər birinin könlündə bir nifrət hissi yox idi, bir sevgi hissi var idi. İnanın ki, onların ruhu öz sevgililərinə ruhu ilə orada qovuşub. Haradasa bəlkə onların da toyu elə cənnətdədir. Allah hamımızın balalarımızın, şəhid balalarımızın ruhunu şad eləsin. Şəhidimiz Ramin İbadlının atası da bu gün bura gəlir. Bütün anaları salamlayıram bura gələn şəhid anaları, ruhların hamısını. Biz atalar üçün biraz çətindir sözləmək anaların qarşısında. Anaya da Allah səbir versin. Bu xanım da məni köbrəltdi bir balaca. Elə bil ki, birbaşa bizim üçün yazılmışdı o şiir. Nə deyim, çətindir mənim üçün. Allah səbir versin bütün analara. Hamısına. Analar, izin verməyin dərd sizi sındırsın. Siz dərdi sındırın əzin dəyanətinizlə. Bax, mənim bu analarım, bu bacılarım həqiqətən də nə qədər ağır olsa, nə qədər acı olsa, nə qədər çəkilməz dərd olsa da dəyanətləri ilə o dərdi əzdilər, sındırdılar. Polad kimi dayandılar dərdin qarşısında. Bax, beləcə də düşmənin qarşısında polad kimi dayanacaqsınız. Düşmən qoy bizi anaların, bax, o çıxışların görsün ki, bir qətrə torpağımız sizdə qalmayacaq.
erməni vandalları qalmayacaq. Çünki mənim bu cür ərənlərim var. Mən hər zaman bunu demişəm. Bax, məhz bu analar da bunu deyir. İndi isə gəlin bir dəqiqəlik sükutla şəhidlərimizin ruhunu yad edək. Allah rəhmət eləsin. Ruhları şad olsun. Mən şəhid İslam Əlizamanın anasıyam. Hamınızı xoş gördük. Hamınıza təşəkkür edirəm ki, Tərlan xanımı tək qoymamısınız. Yanınıza gəlmişsiniz. Hamısına təşəkkür edirəm. Mənim bir kəlmə söz deyəcəm Tərlan xanıma. Tərlan xanım heç vaxtı sınmamalıdır. Qurur ilə baxmalıdır ki, mənim evladım şəhid olub. Düşmənə heç vaxtı sınmamalısan, anam. Mən özüm tək yaşayıram. Bircə evlad böyükdüm, onu da vətana verdim. Qatan üçün verməyə peşmançılıq da çəkmirəm. İndi evladdır, bəlkə də Allahın yazısıdır, bəlkə də qismətimdə idi. Böyükdüm, verdim dövlətə. Dövlət də qayğımıza qalıb, yenə də nigaran eləmirəm. Bircə arzum var. İşğal olan torpaqlarımız azad olunsun. Düşmənə qalib gələk. Əgər qalib gəlməyə, qabağa getməli olsak, bax, Rasim müəllim, mən burada hamınızın qabağında söz verirəm, xahiş edirəm. Birinci mənə xəbər edirsiniz, ən irəlidə mən getmək istəyirəm. Almaq silah alıb, oğlumun qanını yerdə qoymamalıyam. Mən oğlumun qisasını almalıyam. Özümə söz vermişəm. Düzdür, biraz xəstəyəm. Yanımda oğlumu görmək istədim. Olmadı. Ancaq qisasını almağa, evlə ölmək istəmirəm ki, oğlumun qisasını alım, onda Allah təvəllüdür. Allah biləcək onda, nə inəcək, mənə ona heç nə deməyəcək. Oğlumun qisasını almaq üçün dövlətimizdən, prezidentimizdən, Mehriban xanımdan hamıza dəstək olmalıyıq ki, torpaqlarımız işğaldan azad olunsun. Biz fəxr eləməliyik ki, onda fəxr eləyərik ki, bayramımızı, belə tədbirlərimizi Qarabağda işğal olan torpaqlarımızda keçirməliyik. Oğlanlarımızın ruhunu şad onda eləyə bilərik ki, torpaqlarımız azad olunub. Biz analar da, atalar da, bacı qardaşlar da, düzdür, evladımın bacı qardaşı yoxdur, atası yoxdur, tək anadır. Mən də fəxr eləyərəm ki, oğlumun uyuyan torpağı, qan tökdüyü torpaq azad olunub. Onda mən sevinərəm. Hamınıza təşəkkür edirəm. İctimai Nəzarət Koalisiyası baxıram ki, çoxları tanıyır və Allah şəfa versin deyəndən adımı çəkən şəhid analarının fikirlərindən bilirəm ki, azdan çoxdan izlənilirik. Ancaq o çağırış ki, siz eləyirsiniz çağırışı, o çağırışı ki, Ceyran xanım eləyir, o çağırışı ki, Gözəl xanım eləyir. Ki, verin də adlara, Ceyran xanım, Gözəl xanım bəxtləri, tarixləri necə gətirir. Atalar onlara ad qoyanda, oğulların həyatını o ada uyğun ilahidən arzulanmışlar ki, nəsib etsin. Ancaq yaradan onların gözəlliyini, ceyranlığını, analığını ən yüksək şəhidlik zirvəsinə qaldırmaqla onları gözəlləşdirdi. Bugün çoxlu sayda çıxışlar var. Əlbəttə, mən istəyirdim ki, analar ürəklərini boşaltsın, ənəniyə sadiq qalaq, dediyimiz kimi olaq, olduğumuz kimi görünək, göründüyümüz kimi danışaq, danışdığımız kimi hərəkət eləyək və həmişə həyatda uğur oradadır. Əlbəttə ki, şəhid analarından milli qəhrəman şəhid anaları Azərbaycan bayrağı ordenini daşımış şəhid analarıyla. Digərlərinin heç bir fərqi yoxdur. Sadəcə talih, qismət, ilahinin şansı. Elə olur ki, gün gəlir bu tərəfə düşür, kölgə bir tərəfdə qalır. Getdikcə, dünya öz hökmünü dəyişdikcə, günəş öz oxu ətrafında fırlandıqca, öz şöləsini hər yerə sancacaq.
Ancaq nə qədər günəş doğsa da, biz əgər gözümüzü yumub, o günəşə göz yumulu baxsaq, deməli, nə günəş var, nə ay var. Həqiqətən də inanmaq lazımdır ki, bugün torpaqları müharibə yolundan çox dövlətin qüdrətlənməsi yolu ilə azad eləmək lazımdır. Mən istəmirəm sizlərin sıranıza bir bu qədər də analar əlavə edək. Olmazmı ki, bu anaları xoşbəxt öz övladlarının toy büsat mərasiminə hazırlaşan anaların sırasında bunları itirək. Unutqanlıq eləməyəcəyik, keçmişimizi unutmayacağıq. Şəhidlərimizin qarşısına baş əyəcəyik, olan qalan şəhidlərimizi yaşadıb digərlərin qarşısına alacaq. Dövlətin tərkibi xalqdır. Ona görə də mən bugünlərim şəhid analarına demək istəyirəm ki, ola bilər ki, bəzimizin övladımıza qarşı hər hansı bir nadan bir məmurun, bəzi axmaq bir məmurun səhifindən kölgə salına bilər. Ona müəyyən status məsələsində. Biz onunla ruhdan düşməməliyik. Biz status dalınca qaçmamalıyıq. Biz heç nəyin dalınca qaçmamalıyıq. Biz, bax, bu birliyin arxasınca qaçmalıyıq. Bu həmdəyliyin arxasınca qaçmalıyıq. Bu həqiqətin arxasınca qaçmalıyıq. Mənim bir parça kağızla büyünlərim kiminsə ailə həyatının qurması ya kəbinlə, ya zaqqısından 300 manat verir, rüşvət verir, o çeləti qabağa sal. Heç bir bunun fərqi yoxdur. Özümüz özümüzü alladırıq. Təxəyyülümüzdə, təfəkkürümüzdə, tamahımızda bizim üçün deyilməsə heç yadımıza da düşməz. Əgərlərim, nə qədər ki Qarabağ torpaqları azad olunmuyub, nə qədər ki həftədə, ayda 1, 2, 5-10 nəfər şəhidin hesabına minlərlə, 10 minlərlə, 10 milyon Azərbaycan evində rahat yatır, qoy fikirləşsinlər gündə avtomobil qəzasında nə qədər insanlar ölür, narkomaniyadan nə qədər insanlar ölür, bıçaqlanmadan nə qədər insanlar ölür, əmoğlu əmoğlunu qətlə yetirməkdən nə qədər insanlar ölür, qardaş qardaşı, ana bacını, qız gəlini qətlə yetirməkdən gündə televiziyalarda baxın, görün. Görün, faciə hansıdır, hansını ağlamaq lazımdır. Bir ailədə ər arvadın zakazını verir, öldürtdürür. Arvad ərin zakazını verir, öldürtdürür. Gündə televiziyada baxırıq, mətbuatda baxırıq. Bax, ən böyük xoşbəxt analar sizsiniz ki, sizin qapınızda elə xoşa gəlməyən iyrənc hadisələrdən dünyasını dəyişənlər yox. Ancaq bütövlükdə Azərbaycan xalqının, Azərbaycan dövlətinin, Azərbaycan millətinin torpaqları uğrunda, ərazi bütövlüyü uğrunda, əskəri xidmətdə övladlarımız şəhid olur. Mən 2 gün bundan öncə Lənkəranda 17 yaşlı bir gənc bizim Lənkəran Regional İctimai Nədarət Koalisiyasının sədri Məhəmməd Məmmədovun baldızı oğlu Lənkərandan durur 17 yaşında. Atası müəyyən səbəblərdən atalıq etmək qabiliyyəti və əxlaqına malik olmayan bir kateqoriyadan olan bir insan olur. Ananın himayəsində qalır, dayının himayəsində qalır. Və o uşaq 17 yaşında deyir, ana, mən artıq gedib çalışacağım, işləyəcəm, evə çörək pulu gətirəcəm. O Lənkərandan durur, gəlir Bakı şəhərinə, Bakıda Neon restoranına, Neon restoranında ilk iş günü yemək şitlərinin, yemək qablarının nəzərdə tutulan liftinə minir, uşağın ağlı kəsmir ki, o lift getdikcə daralır, o yemək üçündür, yemək qabları üçündür. Onu o yemək qabları sıxıb boynunu qırır, belini qırır, içalatını partladır. Bəyən bu şəhid deyilmi? Soruşuram sizdən, şəhid deyilmi o? Evdən nə üçün çıxıb? Bizimkilər nə üçün girib? Torpağı qorumaq üçün. Ananı qorumaq üçün, o da ananı yaşatmaq üçün, bir bacını yaşatmaq üçün, çörək pul üçün. Bax, yenə də deyirəm, bizə şəhidlik zirvəsi o qədər əziz olmalıdır ki, biz dünyadan köçən əxlaq və nümunə yolunu göstərən, vicdan və kişilik uğrunda gedilən yolda ölənlərin hamısını şəhid bilməliyik.
Yoxsa ki biz başqa-başqa şeylərdən dünyasını çəkənin, köçənin, avtomobil qəzasında avtoşluq eləyənin, narkotik maddələrdən, narkomanlıqdan ölənin, bir-birindən bir kəlmə sözünü həzm eləməyib, digərinin anasını gözü yaşlı qoyan övladların yox, biz şərəfli və ləyaqətli övladların və öz şərəf və ləyaqətləri ilə də Azərbaycan dövlətindən, xalqından, millətindən o adı almış övladların anasısınız. Büyünlərim, heç də narahat olmağına dəyməz. Allah böyükdür. Bugünlərim, hamının bura səfərbər olması və hər bir kəsin burada şəhid ailəsinə olan sevgisini bildirməsi bir daha onu bildirir ki, bəli, bizlərin özümüz, özümüzə mühit yaratmalıyıq və lazım olan vaxtda ölkə rəhbərinin dediyi fikirləri dilimizə gətirməliyik. Baxın, görün, iki gün bundan öncə paylaşmışım. Hər bir vicdanlı, əxlaqlı insanın, məmurun, vətəndaşın borcu şəhid adı və şəhid anaları qarşısında baş əyməlidir. Ona görə də bizim özümüz elə bir ictimai aktiv olmalıyıq ki, həm o şəhidlik analıq zirvəsindən, adından istifadə edib, övladlarımızın ruhu qarşısında ictimai aktiv olmalıyıq. Çünki bu dövlət, bu ölkə o şəhidlərin qanı bahasına ayaq üstə durub. Büyünlərim şəhidləri vermişik, ancaq şəhidlərə soyuqqanlıq eləyənlərin də qabağında baş əyirik. Sözümüzü deyə bilmirik. Hətta qorxuruq. Sanki elə bil ki, şəhid onlar verib. Baxaq görək, hansı bir icra başçısının balası şəhid oldu? Hansı nazirin balası şəhid oldu? Ancaq Ulu Öndər Azərbaycan xalqı yolunda şəhid oldu. Görün, fikirləşək, gəlin görək, büyünlərim. Bir xalqın rəhbərini təhqir eləyirlərsə, o xalqı təhqir eləyirlər. Görün, bir kimsə durub etiraz səsini uzatdı mı? Bax, mən demək istəyirəm ki, əsas məqsədimiz, məramımız, şəhidlərin adı və qanı yolunda onların qurduğu bu dövləti qoruyaq. Yoxsa yavaş-yavaş, məsəl üçün, Samir Xasiyev adına parka mən məlumat almışam, getmişəm, görmüşəm, iki sot park qalıb orada. Digər şəhid parkına baxırsan, orada müəyyən. Yəni, biz görmüşük ki, adətən belə yerlər, adını daşıyan yerlər şəhid ailələrinə xidmət eləməlidir. Ən azından Nərmanov rayonunda neçə şəhid ailəsi varsa, o milli qəhrəmanların, şəhid parklarının içərisində olan müəyyən bir qazanc gətirən sahə də o şəhid ailələrinin ailələrindəki sosial şəraitin yaxşılaşmasına yönəlməlidir. Yoxsa hansısa generalın cibinə axmamalıdır. Ona görə şəhidlərimizin ruhu ətrafında birləşməliyik. Ali Baş Komandanımızın, Mehriban xanımın dediyi yolla, Heydər Əliyevin qoyduğu ideya ilə getməliyik və onunla bilərik ki, bizim şəhidlərin ruhu şaddır, ölkəmizdə əmin-amanlıqdır, sabitlikdir. Bütün yeraltı, yerüstü sərvətlər xalqın əmin-amanlığı, sabitliyi üçün xərclənməlidir. Mən büyünlərim burada gələşən hər bir insana İctimai Nəzarət Koalisiyasının adını, Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin adından, Sabitlik və İnkişaf Mərkəzi adından hər üç təşkilat, kimsə qızı üçün pul silmək üçün açılan təşkilat deyil, holding deyil, QHT deyil, zamanında, vaxtında yaranan təşkilatlardır. Hər üç təşkilatın adından deyirəm ki, biz həmişə şəhid analarının qarşısında baş əyməyə özümüzə borc bilirik, istənilən şəhid ailəsinin çağırışına gələcəyik, gücümüz çatan qədər onları ictimailəşdirib sosiallaşdıracaq. Hər hansı bir narazıçılıq varsa dövlətin qanuna uyğun şəkildə. Quranın bizə verdiyi o müqəddəsli şəkilində çalışacaq ki, onları həyata keçirək. Mən sizin hər birinizə bu məhərrəmli ayında torpaqlarımızın geri qayıtmasını, şəhidlərimizin qanının yerdə qalmamasını şəhid ailələrinə böyük səbr arzulayıram. Ancaq bir şey də deyirəm ki,
Bəzən biz bu şeyləri də nəzərə almalıyıq ki, dünyamız müasirləşdikcə, ölkəmizə dünyadan çoxlu sayda insan axını gələn vaxtda, sayımızın artan vaxtında, şəhidlərimizin günü gündən artan vaxtında, müəyyən o dini qaydada olan həmin o dini mərasimləri bizim dövlətin bizə tövsiyə elədiyi qaydada keçirilməsini nəzərə alaq ki, heç bir qarşı durma, narahatçılıq olmasın. Bizim hamımız müsəlmanıq, azərbaycanlıyıq. Bütün Azərbaycanın böyüklüyü ondadır ki, Azərbaycanın cənubundan şimalına qədər hər bir Azərbaycanda yaşayan xalqlar özünü ən böyük azərbaycanlı bilir və bizim də sabitliyimiz o birlikdə. Çox sağ olun, Allah rəhmət eləsin.